Salam, hər vaxtınız xeyir Kanal 10 üçün dəyərli izləyiciləri. Ağansə Sultanov ilə günün sonu verilişinə baxırsınız. Bugün yetkinlik yaşına çatmayanlara qarşı zorakılıqdan, daha doğrusu təcavüz hallarından danışırıq. Studiyamızın qonağı psixoloq Dəyanət Rızayevdir. Xoş gəlmişsiniz. Salam. Dəyanət müəllim. Nə qədər ağırlı olsa da, son dövrlər təkcə Azərbaycanda deyil, bütün dünyada yetkinlik yaşına çatmayanlara qarşı təcavüz hallarının statistikası artır. Səbəb nədir? Bilirsiniz, ümumiyyətlə, bütün dünyada deyəndə ki, mən ölkələr var ki, məsələn, Hindistan kimi, Pakistan kimi və s. də, belə ölkələr harada ki, daha da belə ifratçılıq dərəcəsindən gəlir, çıxır ki, insanları yolda belə uşağı zorlaya bilərlər, məsələn. Ümumiyyətlə, əgər biz Azərbaycandan danışırıqsa, bizdə də var belə hallar. Amerikada da olur, Avropada da olur, amma orada daha azdır. Məsələn, Avropada daha azdır. Amerikada da olur, amma orada, necə deyim, birbaşa reaksiya verirlər. Belə şeylərin qarşısını alırlar. Və orada Avropa ölkələrində niyə azdır? Çünki Avropa haradasa baxmış, tarixi çox dərindir, köklü ölkədir. Məsələn, də İngiltərə və s. Orada, məsələn, mən rast gəlməmişəm ki, İngiltərədə belə hallar olsun da. Orada biraz mədəniyyət də başqa cür qurulur. Məsələn, seksual tərbiyə və s. Bu, seksual tərbiyədən də başlayır, ümumiyyətlə. Həm də bilirsiniz, artmaqların səbəbi odur ki, son zamanlar deyəndə ki, ümumiyyətlə, indi bizdə hələ o internet və s. informasiya mədəniyyəti hələ tam formalaşmayıb. Hələ o daxili cenzura deyirlər də, hər insanda, hər ailədə o ənənə olur. Nəyə baxmaq olar, nəyə baxmaq olmaz, nəyə lazımdır baxmaq, nəyə lazım deyil baxmaq. Ona görə də bugünləri informasiyanın bolluğu getirib, belə hallara da getirib çıxarır. Bunu əgər siz bilirsinizsə, seksual instinkt özünü qorunma instinktindən qat-qat güclüdür. Əgər bugünləri müəllim, məsələn, əgər məsul bir şəxs bu addımı atırsa və bilir ki, bunun üstü açılacaq və buna çox ciddi cəza tədbiq olunacaq, ona baxmayaraq eləyir. Deməli, bu çox güclü bir instinktdir. İlk öncə bundan başlamaq lazımdır. Düz, bunun psixoloji tərəfi var, fiziyoloji tərəfi də var. Ona görə insan bir anda belə deyək də, öz idarə etməsini itirir o instinktin təsiri altında və belə addım atır. Dəyanət müəllim, mən elə o sualı verəcəkdim, siz bir qədər toxundunuz. Nə yazıqlar olsun ki, artıq bu kimi hallar Azərbaycanda məktəblərə də yol açıb. Səhv etmirəmsə, elə ötən həftə Zərdabda belə bir hadisə baş verdi. Hadisənin də dırnaqarası qəhrəmanı məktəbin direktoru idi. Və sonradan məlum oldu ki, bu direktor Rusiyada zorlama hadisəsinə görə 4 il həbsdə yatıb və rəsmi şəkildə 3 dəfə nigahda olub rəsmi olaraq. Belə deyək, bu direktorların seçimi zamanı, orta məktəblərdə direktorların seçimi zamanı təkcə onların bilik səviyyəsi dəyərləndirilməlidir, yoxsa... Bilirsinizmi, belə bir şey var ki, əgər hansı bir insanı burada yoxlamaq istəsələr, onun belə babasının babası kim olub da bilmək olar. Bu, çətin bir şey deyil. Özəl Rusiyada olub, həbsdə olub. Məncə, bu informasiyanı gizlədmək olmaz. Bu, mümkün olan şey deyil ki, belə informasiyanı gizlədmək. Ona görə də ilk öncə baxmaq lazımdır ki, hansı yoluna bu direktor olub, ümumiyyətlə. Hansı yoluna? Mən düşünmürəm ki, həbsdə olan insan, bu cürdə 3 dəfə boşanıb evlənən insan, öz şəxsi problemləri olan insanın belə çox rahat imtihan verib direktor keçə bilərdi. Mən şübhə edirəm. Bəlkə həm də vundurkindir, bəlkə həm də dahidir, bəlkə həm elə biliyi var. Amma bu kifayət deyil. Məktəb direktoru yox, müəllim olmaq üçün, pedagog olmaq üçün tək ki, biliyi lazım deyil. Pedagog olmaq üçün gərək əsl pedagog olasan. Sən həmin o informasiyanı çox bilmə. Biliyi lazım deyil. Nə olar ki, indi hamısı bilir. İndi internet dövrüdür. Hamısı erudirvini, hamısında hər bir uşaqda, baxırsan ki, 10 yaşlı uşaqda elə bir informasiya var ki, amma o demək deyil ki, o informasiyanı təqdim edə biləcək. Yaxud, məsələn, direktor idarə edən bir şəxsdir. Əgər bunun biliyi varsa, o demək deyil ki, o yaxşı idarə edicidir. Onun şəxsi keyfiyyətləri də nəzərə alınmalıdır. Düz deyil, ola bilər müəyyən testlər keçirlər ki, hə, o testlər çox primitiv bir üsuldur ki, insanın psixikasını öyrənmək üçün. Çox primitiv üsuldur.
Ona görə təbii ki, mən hesab edirəm ki, belə bir yerlərə ümumiyyətlə pedaqoq seçiləndə gərək həmin tək testlər yox, amma o müsahibə deyirlər. Və fikir verir, xarici şirkətə işə düzələndə müsahibə keçirirlər. Orada o qədər biliyə baxmırlar. Eyni sualı 10 dəfə verə bilərlər sizə. 10 dəfə eyni sualı başqa cür verə bilərlər. Dəs ona görə də lazımdır yaxşı ekspertlər olmalıdır, yaxşı mütəxəssislər olmalıdır ki, keçmək üçün. Amma burada isə birbaşa insan həbsdə olub, bu cür nə bioqrafiyası var, o direktor keçməsi ümumiyyətlə onun. Mən çox şübhə edirəm ki, bu öz biliyi ilə, gücü ilə və s. gedib direktor ki, orada qərəzli mövqe olur. Mən elə gəlir ki, o məsələyə də toxunmaq lazımdır. Nəticə də ortadadır. Bəli, nəticə də görürsünüz ki, mən açığı sizə deyim ki, mən fikirləşmirəm ki, bu birinci yaxud axırıncı hadisədir. Belə hadisələr olur. Amma əgər bu olur Amerikada, Avropada, orada açıqlanma verilir, pressiya verilir. Həmin insan, zorlanan insan qınanmır, onun ailəsi qınanmır. O gələcəkdə həmin o qız problem yaşamır ərə getməklə, kimdənsə evlənməklə, kimsə sevməklə və s. Amma bizdə isə belə bir məsələ yaşananda informasiyanı gizlədilər. Niyə görə? Gələcəkdə ərə gedə bilməz. Heç məsələn, belə bir incə məqamlara da bu qıza qarşı zorlamaya cəhd göstərilib. Sabahları inandırmışsınız, bir dənə kənddir də, onun adını heç kim tutmayacaq. Hamısı ona pis baxacaq. Necə ki, məsələn, Hindistanda bir ənənə var idi qabaqları, indi bilmirəm necədir. Əgər qadın zorlanıbsa, o intihar etməlidir. Çünki artıq o körlanıb. Və bizdə də hələ bu belə bir psixologiya, orta əsrlərin psixologiyası təəssüflər olsun ki, yaşanılır. Çox vacib nüansa toxundunuz. Demək, bizdə ailələr demək olar ki, böyük əksəriyyətə. Əmin bu kimi hadisələri gizlədirlər ki, qonşu nə deyər, qohumlar nə deyər, bu qızın gələcəyi nə olacaq. Bəli. Və buna münasibətiniz necədir? Biz, mən onları başa düşürəm. Təsəvvür ediniz ki, indi hamısını, sizin də mənim də hamımızın yaxınları var. Belə bir hadisə olsaydı, necə bu problemi həll edərdik? Ümumiyyətlə, biz ona görə də mən belə bir fikir nə qədər irəli sürmüşəm ki, bu günləri bizdə məsələn polis strukturlarında əsasən kişilər çalışır. Məncə, qadınlar daha çox çalışsaydı, məsələn 50-50, heç olmasa 50-50 olsaydı daha yaxşı olardı. Çünki əgər hansı bir problem yaşanılırsa, ailədə, məktəbdə, elə bilirsiniz ki, ata öz qızını zorlamır, yaxud qardaş bacını zorlamır, belə hallar çox olur. Məsələn, qohum-qohum, mən sizə deyim, bir dənə açıqlama verim, düzdür, məxfili qorunur təbii ki. Mənə müraciət edən kişilərin 60%-dən yuxarı uşaqlıqda hansı bir qohum tərəfindən zora məruz qalıb, oğlan uşaqları olarkən. İndi təsəvvür ediniz, böyüyüb gəlib, psixoloji problemi var, özü də bilmir nədir. Çünki o qədər dərin psixoloji travma yaşayıb o vaxt, indi özünü... Ümumiyyətlə, gələcəkdə nevrozlar və s. formalaşır, simbolik cəmiyyət də bunu qəbul eləmir. Heç kim bilmir bunu. Amma 60%-dən yuxarı, əsasən bölgələrdə belə şeylər baş verir. Bu nədənsə bir məlumat verir də sizə. Ona görə də mən sizə deyim ki, biraz ehtiyatlı olsunlar. Dəcə öz balaca oğlanlarını və s. harasa indi istirahətə, bölgəyə və s. göndərəni nəzarətdə saxlasınlar. Çünki belə hallar Azərbaycanda həddindən artıq çoxdur. Çünki mən praktiki hər ay belə halına rastlaşıram. Digər tərəfdən isə bir nüansa fikir veririz ki, qadın polis olanda, məsələn, hansı bir problem ailədə yaşananda qadınlar müraciət eləyə bilir. Ünündə ər tərəfindən və s. uşaq müraciət eləyə bilir. Amma bizdə necədir? Bizdə isə qadın polisləri azdır, kişi polisə də müraciət kişi xeylağına belə də düzgün sayılmır, ümumiyyətlə, ailədə problem olanda, yaxud məktəbdə belə bir problem olanda. Ona görə də, bax, bu haradasa, bu, yardımcı vasitə bir şeydir. Ümumiyyətlə, mən hesab edirəm ki, Azərbaycana psixi proqram haqqında, psixi sağlamlıq haqqında bir proqram lazımdır. Psixi sağlamlıq var, mərkəz var və s. Amma belə bir proqram yoxdur ki, sinxron olaraq bir neçə strukturla bərabər işləsin, ümumiyyətlə. İnsanda problem olanda hara müraciət eləsin, kimə müraciət eləsin, nə etsin, ümumiyyətlə. Dəyanət müəllim, mən başqa sual verəcəkdim, amma bu sualı verim, sonra növbəti suala keçim. Deyirsiniz ki, insanlar hara müraciət eləsin?
bir araşdırma apardım ki və bu hamıya məlumdur. Xarici ölkələrdə demək olar ki, bütün ailələr psixoloqa müraciət edir bu və ya digər məsələlərlə bağlı, elə şəxsin özü də. Amma Azərbaycanda psixoloqa müraciət eləmək, yəni Azərbaycan gerçəliyində psixoloq psixiatr kimi başa düşülür. Kimsə psixoloqa müraciət edirsə və fikirləşirlər ki, bunun hansısa bir problemi var. Bir dəqiqə, siz psixiatrdan niyə qorxursunuz? Psixiatr da həkimdir. Psixiatr ilk öncə həkimdir. Tək ruh xəstələri yox, adi nevrozları və s. müalicə edir. Qorxmuram, sözünüzü kəsirəm, üzr istəyirəm. Azərbaycan gerçəliyi Azərbaycan, də belədir. Azərbaycan gerçəliyi. Psixiatr həkimdir ilk öncə, hansı ki dərman təyin edir və dərmanla müalicə edir. Müəyyən psixi pozuntuları, nevrozları, əsəb pozuntuları və s. Psixoloq isə alimdir, hansı ki araşdırmalarla məşğul olur, elmlə məşğul olur. Elə bilirsiniz ki, psixoloq oturub konsultasiya verə bilər. Onunla ya psixoterapevt məşğul ola bilər, ya psixoloq konsultant, əlavə bir peşə var. Counselor, ingilis dilində buna deyirlər. Hansı ki, pedagog, psixoloq, sosioloq, sosial işçi, həkim, psixiatr xüsusi məktəb keçib, hazırlıq keçib, xüsusi təhsil alandan sonra konsultasiyalar verə bilər. İnsanların problemlərlə məşğul ola bilər. Onun üçün tək psixoloq olmaq kifayət deyil. Bu günlər siz universiteti bitirib, əlinizə psixoloq diplomu alıb konsultasiya, mənə konsultasiya verə bilərsiniz, yaxud kiməsə konsultasiya verə bilərsiniz, yox. Çünki ali məktəblərdə o proqrama o daxil deyil, kimsə konsultasiya eləmək, psixoterapiya aparmaq. Bunun üçün xüsusi hazırlıq keçmək lazımdır. Belə məktəbdə Azərbaycanda təəssüflər olsun ki, yoxdur. Bu günləri bununla da belə bir problem var. Ümumiyyətlə, insanlar deyirsiniz ki, ehtiyat edir. Mən deməzdim ehtiyat edir. Niyə? Çox müraciət edənlər var. Sadəcə maddi durum və s. buna imkan vermir. Azərbaycanda yaxşı mütəxəssis də barmağınla sayılandı. Mən deyərdim ki, 4 dənə, 5 dənə mütəxəssis var, hansı ki, professional şəkildə konsultasiya verə bilər. 4 dənə, 5 dənə mütəxəssis bir Azərbaycanda best deyil. Ona görə də bu günləri müəyyən belə bir standart da haradansa olur. Əgər psixoloq televiziyada çıxış eləyirsə, deməli, bu yaxşı konsultasiya verir, yaxşı mütəxəssisdir. Belə deyil, ümumiyyətlə, siz bir araşdırın. Siz sadəcə araşdırın, görürüz, onların öz şəxsiyyəti, onların arasında narkomanları da var, ümumiyyətlə, fırıldaqçıları da var və s. Sonra, deyirsiniz ki, psixoloqa müraciət eləmək, hansı psixoloqa müraciət eləmək? Əgər siz gəlirsiniz bir günləri psixoloqun yanına, hələ bilinmir, siz kömək edə bilərsiniz, uyğundur mu? Siz ona uyğunsuz mu? Yoxsa uyğun deyilsiniz? Qanunla, o sizə birinci və axırıncı konsultasiyanın pulunu verməlidir. Belə tutulur da, mənim standartlar var dünyada, ümumiyyətlə. Oysa deyirsiniz, sən bu başda mənə 5 manat ver, mən sənə endirim eləyim, 10 konsultasiya. Bəlkə 4-cü konsultasiyadan sonra bilinir ki, psixoloq ona uyğun gəlir, yoxsa uyğun gəlmir həmin mütəxəssis. Ona görə də bu sahədə də bizdə belə bir çətinliklər var. Özdə məxfili prinsipini qorumaq məsələsi də var. Bu günləri insanlar niyə görə həm də qorxur? Gedib öz dərdimi, problemi açıb danışayım, səbəb bütün Azərbaycanı biləcək. Belə bir şeylər də var. Ona görə də bu günləri Azərbaycanda düzü tip haqqında qanuna daxil deyə yox bilmirəm. Ümumiyyətlə, ayrıca counselor, bu danışmanlar, məşvərət deyirlər. O məşvərətçilər haqqında, konsultantlar haqqında, psixoterapevtlər haqqında da ayrıca bir qanun təbii ki lazımdır ki, bu o konfidensiallıq prinsipi var orada, çox məqamlar var. Onun psixoloqun öz şəxsiyyəti, şəxsi keyfiyyətlərinin də çox rolü var. Ona görə də burada da belə bir çətinlik yaranır. Amma mən sizə deyim ki, müraciət edənlər var. Bunu çox zaman görürsünüz ki, maddi imkan da buna imkan şey vermir ki, yaxşı mütəxəssisə müraciət eləmək üçün. Amma psixiatra da müraciət eləyə bilər. Əgər hansısa bir sarsıntı keçiribsə, o da dərmanla müalicə eləyir, təyin eləyir, haradasa. Siz kişi polisi dediniz. Yadıma düşdü ki, Bir ay bundan öncə bizim kanala bir qadın müraciət elədi. Yetkinlik yaşına çatmayan qızı təcavüzə məruz qalıb, zorlanıb və o gedib polisə müraciət edəndə polis həmin anaya qarşı alçaldıcı sözlər deyib və başqa burada ortada məsələlər var idi. Bu nədən irəli gəlir? Özünüz fikir veririz də, əgər bu günləri məktəb direktoru təyin olunursa, kriminal keçmişi ilə və s. Təsəvvür edirsiniz ki, adi polis nə cür təyin olunur ora? Əgər bu vətəndaşı alçaldırsa, halbuki vətəndaş onun qulu deyil. Polis vətəndaşa xidmət etməlidir. Amma orada bir sözləcə, polis öz emosiyalarını,
öz şəxsi keyfiyyətlərini ortaya qoyur. Müəyyən dırnaqarası o milli dəyərlər də sən nə anasan ki, sənə məsələn qızını zorlayıblar və s. başdır alçaltmağa onu və s. Çünki polisə də seçəndə insanları onun tək boyuna, məsələn o fiziki qüvvəsinə baxmaq lazım deyil. Onun şəxsi keyfiyyətlərinə baxmaq lazımdır. Onun insanlığına baxmaq lazımdır. Ona görə də bu cür problemlər mən düşünmürəm ki, yaxın gələcəkdə Azərbaycanda tez bir halda həll olunsun. Çünki hamısı bir-birindən bağlıdır. Sosial strukturlar, təhsil strukturundan başlanmış polis strukturuna qədər gərək bu reformalar lazımdır ümumiyyətlə. Düzdür, müəyyən qədər değişikliyi var, müəyyən qədər o polisdə, müəyyən qədər mədəniyyət biraz keçmişə baxanda, məsələn 90-cı illərə baxanda biraz normaldır. Ən azından neytral qalmağı bacarırlar da. Amma vətəndaşın işi düşəndə polisə təbii ki, belə hallar da olur. Halbuki, məsələn, adi yolda da biz rastlaşa bilərik belə bir hallarla. Məsələn, mən istəmək istəmirəm, amma yol polisinin də müəyyən o davranış mədəniyyəti olmalıdır. Hərdən o roliklarda qoyurlar ki, yol polisi polisdir ilk öncə. Amma onun davranışı, məsələn, vətəndaşla mübahisə etməsi və s. o düzgün deyil. Təəssüf ki, ötən həftənin baş xəbərlərindən biri Azərbaycanı nəzərdə tuturam. 54 yaşlı kişinin, təbii ki, mən buna kişi deməyə də adamın dili gəlmir, belə hadisəni görəndən sonra iyrənc bir məxluqun 12 yaşında qıza təcavüzü oldu. Və sonra həmin o məxluq özünü polis şöbəsində öldürdü, intihar elədi. Bu halları görəndə fikirləşirsən ki, mən şəxsi fikrimi deyirəm, Azərbaycanda niyə belələrinə qarşı ölüm hökmü tətbiq olunmur? Bilirsiniz, mən toxunmaq istəyirəm ki, dediniz ki, intihar etdi. İlk öncə baxmaq lazımdır ki, ümumiyyətlə, bu 54 yaşında kişi təcavüz edir, sonra birdən özünü öldürür. İndi bəlkə onun vicdanı oyanıb. Mən düşünmürəm ki, vicdanı oyansın onun. Orada daha çox qorxur da, özü də bilir ki, onun sonra başından onun gələcək və s. Amma təbii ki, bu zaman psixoloqi, psixiatrik ekspertiz təyin olunmalıdır və o həmin hansı ki zorlayıb, onun psixi durumu bəlkə normal deyildi. Bəlkə onda diaqnoz var idi, bəlkə o maniakal depresiv psixozdan xəstə idi, bəlkə onda ruh xəstəliyi var idi. O da ola bilər. Ona görə biz hər tərəfdən bu məsələyə yanaşmalıyıq. Dəyanət müəllim, üzr istəyirəm. Demək, həmin bu hadisələri törədənlərin çoxu, böyük əksəriyyəti barəsində belə bir fakt qoyurlar ortaya ki, ruhi xəstədir. Yəni, bunların hamısı ruhi ümumiyyətlə, xəstədir. Yox. Ümumiyyətlə, onu heç kim deyə bilməz. Psixoloq, psixiatrik ekspertizə təyin olunur və müşahidə nəticəsində psixiatriya da diaqnoz, əgər sizdə hansısa bir orqan ağrıyırsa, getirirsiniz, aparata düşürsünüz, maqnit rezonansiya eləyirsiniz, kardioqram eləyirsiniz, bilirsiniz. Amma psixiatriya sahəsində diaqnozu ümumiyyətlə heç bir aparat qoymur. Psixiatriya da diaqnoz müşahidə nəticəsində qoyulur. O xəstəxanaya yatızdırılır. Müəyyən dərmanlar qəbul olunur. Onu bir neçə mütəxəssis müşahidə eləyir. Sonra konsilium olur. Orada da bilirsiniz, o psixiatrın avtoritetindən də çox şey asılıdır. Müəyyən simptomatika, simptomlar, sindromlar yığılır və onun nəticəsində müəyyən bir nəticə çıxarılır. Mən demirəm, hamısı xəstədir. Əslində, ümumiyyətlə, intihar edən insanlar da biz deyirik ki, ruh xəstədir. Onların 85-90% tam sağlam insanlardır. 10% ola bilər ruh xəstə olsun, kim intihar edir. Mən də bu artıq ölüb gedib, heç kim bu deyə bilməz ki, bu ruh xəstədir, yoxsa xəstə deyildir. Ümumiyyətlə, onu belə şərait yaratmaq lazım idi ki, bu da polisin bir mənfi bir cəhətidir ki, o kamerada özünü asıbmı, neyini bilməm necə özünü öldürüb. Ümumiyyətlə, belə insanları qorumaq eyni zamanda lazımdır ki, özünü öldürməsinlər, cavab versinlər cəmiyyət qarşısında. Bu da cəmiyyət üçün bir nümunə olsun ki, ümumiyyətlə, niyə bunu eləyir? Araşdırmaq lazımdır. Burada ailənin məsuliyyəti nə qədərdir? Konkret olaraq siz toxundunuz buna, biraz ətraflı. Konkret olaraq ata və ananın. Bilirsiniz, hər şey seksual tərbiyədən başlayır da. Bizdə ailədə ümumiyyətlə qadağa olunur bu mövzular danışmaq. Uşağı seksual tərbiyəsi ümumiyyətlə. Uşaq seksual tərbiyəni bir gün internetdən alır, porno produksiyadan alır, oradan-burdan küçədən alır. Amma heç vaxtda ana qızından və s. bu qəbul olunmur. Otursun, bu barədə danışsın. Amma görünür ki, lazımdır. Lazımdır ki, məktəbdə belə 12 yaşında qız artıq nəsə başa düşür, nəsə hiss eləyir.
12-13 belə yaşlardır ki, artıq nəsə hiss eləməyə başlayırlar ümumiyyətlə. Ona görə təbii ki, mən istəmirəm belə insanlarda paranoya, qorxu yaratmaq, amma çalışsınlar ki, valideyn də gərək hansısa bir artıq hərəkət, yaxud təklikdə qalmaq məsələn. Da, bu normaldır. Direktordan şagird təklikdə qala bilər. Eyni zamanda gərək o səviyyəyə gəlib çatmışıq, indi ki, hər tərəfdə də kameralar var, ümumiyyətlə. İndi bilmirəm, bəlkə kamera ola bilər, olub otaqda. Bəlkə o kamera da o direktorun qarşısına ala bilməyib, deməli, bu psixikada nəsə bir pozuntu var. Məsələn, mən orta məktəbdə oxuyanda, belə deyim də, Sovet dövrünün məktəblisi olmuşam. O vaxt kamera filan, ya onlar hamısı bir kənarda qalsın. Biz nəinki məktəbin direktoruna, hətta müəllimlə belə dərsdən kənar ünsiyyətdə olanda fərqi yoxdur. Kişi müəllim, qadın müəllim. Özümüzə bunu fəxr kimi fəxr edirdik. Bəli, bizə elə gəlirdi ki, başqa sinif yoldaşlarımızdan fərqlənirik. Çünki müəllim sözü də müqəddəs bir söz idi. Onu həqiqətən müqəddəsləşdirmişdilər. Mən həqiqətən də belə hesab edirəm. Və o vaxt doğrudan da elə idi. Bu günləri adi məsələn fəhliyə, sürücüyə və s. müəllim deyirlər. Müəllim sözü o qədər dəyərsiz olub bugünkü gündə ümumiyyətlə. Çünki müəllimlər özləri də bu günləri onların davranışı da, əgər bu günləri müəllim konkret açıq şagirdə deyir ki, get pul getir və s. və bu maddiyyatla hər şeyi bağlayırsa, əgər bu günləri müəllim oturur, sosial şəbəkədə şagirdinlə yazışırsa və s. əlbəttə indi o müəllim belə deyək də, sözü də, özü də o dəyərsizləşəcək. Ona görə də biraz başqa cür yanaşmaq düzdür. Struktur Amerikada belədir. Müəllim, məsələn, cavan qızdır da, görürsən, cinsdən gəldi. Orada forma yoxdur konkret. Bunu ştatdan asılıdır. Da, masanın üstündə əyləşir, dərs keçir. Və orada dərslər yazılı formada yox. Söhbət formasında ki, çox maraqlı keçir, mən sizə deyim, universitetlərdə və s. Biz hansısa bir sistemi seçməliyik. Bizim çox gözəl sistem vardı. Amerikada bu günləri təsdiq etdi, qəbul etdi ki, Sovet sistemi çox güclü sistem, təhsil sistemi vardı. Sovet sistemindən bu yana elmdə heç bir dəyişiklik olmayıb. Mühüm kəşflər, ixtiralar olmayıb. İnandırımız heç də olmayıb. Bəs niyə bu günləri biz 11 il eləmişik? Niyə bu günləri biz öz uşaqlarımızı, şagirdlərimizi o qədər yükləmişik? Əlavə müəllimin yanına gedir. Niyə biz də universitetə qəbul olunmaq bu qədər çətindir? Niyə? Bu suallar çoxdur. Niyə bu günləri biz diplomu prestij eləmişik özümüz üçün? Niyə biz digər peşələr, mən bu günləri usta tapa bilmirdim? Nə digər peşələr? Usta işlədir, mənim bir diplomum var, mən bir filan universitetə bitirmişim. Niyə? Bax, bu niyələr çoxdur da. Niyə görə bu təhsil sistemində bugünlər ciddi reformalar lazımdır? Bu test üsulu ilə qəbul olunanlar, məsələn, sual qoyulur da, 3 dənəsindən, əgər insanın 2 dənə əli varsa, sənə deyir ki, 3 dənə əldən birini seçkinə. Bu nədir belə ümumiyyətlə? Bu sistem nə sistemdir? Əgər sən o tələbəni görmürsənsə, ondan o müəllim ünsiyyətdə olmursansa, sən haradan, bəlkə bu, ola bilər test üsulundan minus bal yıxsın, amma o qədər istedadlı olsun, Einstein kimi məsələn də, hamısı da bu dahilər də mən sizə deyim ki, heç birinin çoxsunun diplomu olmur, nə Bill Gates'in, nə vəsait, nə Steve Jobs'un, amma bax, o nələr eləyiblər. Amma biz bu günləri robot kimi zombiləşdirmişik öz uşaqlarımızı və hələ əlavə müəllim yanladı geri, təzə səhərdən axşam 8-də qədər. Bu uşaq haçan dincələcək, haçan öz uşaqlığını keçəcək, haçan idmanla məşğul olacaq, əyləniləcək ümumiyyətlə. Sonda da belə bir əhvalatlar baş verir. Dayanət müəllim, demək, ötən həftə Türkiyə Böyük Millət Məclisində belə bir qanun layihəsi müzakirəyə çıxarıldı ki, belə deyək, bu təcavüz edən adı zorlamada hallanan şəxslər əgər sübuta yetirlərsə, öz qurbanları ilə belə demək mümkündürsə, rəsmi olaraq evlənməli, ailə qurmalıdırlar. Hətta mənim belə deyim, sosial şəbəkələrdə olan dostlarım, qadınlar, xanımlar profil şəkillərin qara rəng elədilər. Buna qarşı, yəni etirazlarını bildirdi. Daha keçmədi bu. Qazaxıstanda isə üzr istəyirəm. Belə deyim, bu prezident Nursultan Nazarbayev onayladı, yəni bu sənəd qüvvəyə mindi və şəxsən mən bunu fikirləşirəm ki, ayaqda alqışlanacaq bir qanun layihəsidir. İndi mən bunu verilişdə açıq şəkildə deyə bilmirəm. Belə
fikirlər də söylənir, bir mənalı deyil. Qazaxıstan orta əsrlərə qayıtdı, quldarlıq quruluşuna, amma yəni niyə? Bu nə ölüm niyə? Hökmü deyil, nə həbs deyil, yəqin anladınız. Bu axtalamadır ümumiyyətlə. Bəli. Bu normal bir şeydir. Mən sizə belə bir şey deyim. Ümumiyyətlə, birinci o Türkiyədə deyirsiniz ki, belə bir şey, bu absurddur. Bunu indi bilmirəm, hansısa bir savadsız, yaxud qeyri-insan bu belə bir şey təklif edib ki, düzdür, əgər qız yetkinlik yaşına çatmayıbsa, 17 yaşı varsa, könüllü şəkildə cinsi əlaqəyə giribsə, ha, indi başa düşmək olar, sevib, eləyib, onu da evlənsinlər, ona göz yummaq olar. Amma zorlanan xanım ümumiyyətlə bu yükü ömrü boyu öz arxasıca daşıyır. O həmin öz zorlayan, onu zorlayan o qatili, o manyakın ölümünü görməyənə qədər o rahat olmur. Təsəvvür edirsiniz. O absurd şeydir. Ümumiyyətlə mən müzakirə də etmək istəmirəm onu. Amma ikinci o Nur Sultan Nazarbayev dediyiniz axtalama. Ümumiyyətlə heyvan aləmində də belə bir şey var. Mənim məsələn bax pişiklərimdən biri axtalanmışdı. Birini axtalama elətdirmişəm, birini eləməmişəm. Hansın ki axtalama eləmişəm, elə qəşəng, elə rahatdır. Elə qəşəng davranışı var. Heç ana belə deyə artıq heç nə eləmir. Oynayır, uşaq kimidir. Çox qəşəngdir. Məsələn, hansın ki axtalanmamışam, çox aqressivdir, cırmaq ata bilər. Görsən ki, o qarmonları da oynayanda görsən ki, davranışı pozulur da ümumiyyətlə. Axtalama ümumiyyətlə qadınları eləyirlər orta əsrlərdə. İstiriya deyilən, istiriya nədir belə? Uşaqlığın quduzluğu, hərfi tərcüməsidir bunun. Qadın özünü pis aparanda, belə davranışında pozuntu olanda, isterikalar eləyəndə kişilər aparırdılar o belə deyə də, o vaxt həkimlər də yox idi. Dırnaqarası həkimlərin yanına taxta masanın üstündə əlini qolunu bağlayırdılar, qadının uşaqlığını və yumurtalıqlarını ləğv eləyirdilər. Ondan sonra 80% qadınlar ölürdü. Ya o əməliyyat çirkab bir yerdə keçirdi, ya ağrı şokundan ölürdülər. Amma sağ qalan qadınlar da olurdular quzu kimi. Çox yaxşı özlərini aparırlar. Amma kişilər də olurdu, siz bəli, bu... kişiləri əgər axtalama o məsələsi, ümumiyyətlə, mən sərf eləmirəmsə, belə bir şey Amerikada da təqdim bəli, olmuşdu, hansısa ştatda ki, bu manyakları axtalama eləmək. Ümumiyyətlə, tək manyakları, təcavüz edənləri yox. Ümumiyyətlə, psixopat insanları, kimdə psixopatiya var? Onları, çünki geç tez psixopat onsuz da özünü göstərir. Zorlama tək ki, küçədə keçən tam uşağı və s. zorlama deyil, axı, öz arvadını zorlamaq, ailədə zorakılıq və s. özünü pis aparmaq. Belə insanları, psixopatları axtalama elətdirsələr, mən onun lehinəyəm, ümumiyyətlə. Onların davranışı elə gözəl olacaqlar ki, elə yaxşı olacaqlar ki, belə, necə deyim, cəmiyyətə çox yaxşı xidmət edə bilərlər, çox yaxşı təsir göstərə bilərlər. Ümumiyyətlə, mənə elə gəlir ki, axtalama ümumiyyətlə, mən tərəfdarıyam belə insanların axtalamasına. Tək manyakları yox ha. Ümumiyyətlə, o qudurmuş insanlar, hansı ki, aqressiv insanları ümumiyyətlə, adam öldürənlər məsələn, var türmədə, məsələn, yatır, çıxır, gedir, yenə adam öldürür. O psixopatdır. O Qanuşkinin sözü var, nə özü yaşayır, nə başqasını qoyur yaşamağa. Ona görə də o insanları ümumiyyətlə, eyni zamanda axtalamada elətdirmək olar. Dəyan etməm, çox təşəkkür edirəm maraqlı söhbətə görə. Buyurun. Xatırladım ki, studiyamızın qonağı psixoloq Dəyanət Rızayev idi. Siz günün sonu verilişinə baxdınız. Bu qədər. Görüşənə dək. Allah əmanət olun.